İslam qadını alçaldır, kişilərə qadınlarınız sizin tarlalarınızdır deyir və qadınları döyün deyir. Bax, bu gördüyünüz növbəti savadsız, mədənələşdirib sizə təqdim elədiyim cümlələri R şəklində mənim kontentimin altına yazmışdı. İndi gəlin görək doğrudanmı İslam qadını alçaldır? 7-ci əsr və qadınların elə bir hüquqa malik olmadığı bir dövrdə İslam qadına mehir hüququ verdi, İslam qadına miras hüququ verdi, İslam dini qadına mülkiyyət hüququ verdi və kişi qadını ev işlərinə məcbur edə bilməz, hətta övladına qulluğa süd verməyə belə məcbur edə bilməz. Bu könüllü şəkildə olarsa, olar, olmazsa süd pulu tələb edərsə, hətta bunu da yerinə yetirməyi kişilərə tövsiyə etdi. Qadınlarınız sizin tarlalarınızdır ayəsinə gəldikdə isə ayəni kontekstindən çıxardıb bu şəkildə təqdim etmək nə dərəcədə doğrudur? Tarla. Gəlin bir əkinçidən soruşaq. Tarla onun üçün nədir? Tarla əkinçi üçün ruzudur, gələcəkdir, həyat mənbəyidir və o cümlədən torpağıdır. O torpaq ki, onun uğrunda bir kənar, bir yad bir əl ona uzanarsa, onun uğrunda şəhidlər gedir. Budur tarla, budur torpaq. Əkinçi bir ömrü boyu tarlaya əmək qoyur, onu sevir. Bəli, ondan ruzu götürür və həmişə ona xidmət edir. Bu ayə nəsil artırmaq, bir-birinə əmək vermək, qarşılıqlı əmək, necə ki, əkinçi tarlaya əmək verir, tarlada ona ruzu verir. Metafor belə bir cümlədir. İkinci ayə hansı ki deyir ki, qadınlarınız əgər itaətdən çıxarlarsa, onlara öncə tövsiyə edin. Daha sonra yenə də davam edərlərsə, yataqlarınızı ayırın. Və yenə də davam edərlərsə, onları döyün dedikdə, bütün fiqh aləmi buna sadəcə yüngül bir fiziki toxunuş, bir şiddət, belə deyək. Gəlin bu ayəni də biraz xırdalığına gedək. Bu günləri bütün dünyada, hətta ən demokratik Avropa ölkələrində belə dövlətin ayaqda qalmağı üçün tərtib olunan qanunları pozanlar kimliyindən asılı olmayaraq, qadında olsa, kişi də olsa, öncə onlar haqqında tədbir görülür. Və əgər güc strukturlarının, polisin sözünə tabi olmazlarsa, o zaman polis belə, o cümlədən Azərbaycan Respublikasında da polis belə təzyiq göstərmək hüququna malikdir. Bu qanun çərçivəsindədir. Bu günləri TikTokda kimsə nalayiq hərəkət eləyərsə, güc strukturları baxmır ki, o bloger qadındır, yoxsa kişidir. 24 saat, 48 saat, hətta 30 gün həbs qəti imkan tədbiri seçir onlar üçün. O deməkdir ki, bizim dövlətimiz qadını alçaldır və əgər gəlin görək, bu cinayət eləyən adam, qanunu pozan adam güc strukturlarına və polisə tabi olmazsa, polis neyniyəcəkdir? Onu tabi etmək üçün əl üstündə mi götürüb aparacaqdır? Polis də ona təzyiq göstərəcək. Təbii ki, linc etməmək şərti ilə, fiziki şiddətdə həddi aşmamaq şərti ilə onu tabi eləmək üçün müəyyən bir fiziki, bu belə deyək, davranışlar yerinə yetirəcəkdir. Bu deməkdir ki, dövlətimiz və ya Avropa dövlətləri qadını alçaldır, tabi etməyə çalışanda, yəni qanunları pozan qadını. Əksinə bu ayə daha çox o kiçik dövlət olan ailənin qanunlarını pozduğu təqdirdə boşanma dərhal baş verməsin deyə və dərhal ona şiddət göstərilməsin deyə deyir ki, öncə tövsiyə edin, sonra yataqlarınızı ayırın, daha sonra döyün. Demir linc edin və hər gün səhərdən axşama qədər qadınlarınızı döşək kimi çırpın, bunu demir. Və bu ayə təqdim olunmağı ilə nəinki kişilərə tövsiyə edir, bəlkə də bir qədər də qadınlara bir növ göstərir ki, səni bunlar gözləyir. Əgər kiçik dövlətin qanunlarına zidd getməyə başlayacaqsansa. Və qəribəsi budur ki, bunu gecə-gündüz kontekstdən çıxardaraq bu ayəni inanclıların gözünə soxan kəslər bəlkə də
evlərində, özləri, ailədə həyat yoldaşlarına şiddət göstərirlər. Sadəcə bunu İslamın fonunda işıqlandırmaq daha rahat və asan və qərəzli